13 Azərbaycanın ilk internet televiziyasıdır. 10 il öncə, oktyabrın 10-da ərsəyə gəlmiş Kanal 13 bütün çətinliklərə, maniyələrə baxmayaraq ayaqda durmağı nəyin bahasına olur olsun bacardı. Tərəfsiz, qərəzsiz, istənilən mövqeydə duran şəxsə yer verən kanalımız, jurnalistika prinsiplərinə dayanaraq azad sözünü demək istəyən hər bir şəxsin tribunasına çevrildi. Bir vaxtlar kiçik uğurlarına qədəm qoyan Kanal 13 internet televiziyası bugün 250 minlik daimi auditoriyaya malikdir. Başda kanalın rəhbərləri Anar və Əzizorcovlar olmaqla bütünlüklə Kanal 13 ailəsini, o cümlədən bütün izləyicilərimizi təbrik edirik.